Zeynep Hanım, Zeynep Hanım. Zeynep Hanım, salamlayırıq. Benim ürünüm. Zeynep Hanım bizim təhlilimizdir. Mən şəxsən tanımasam belə. Bile... Zeynep Hanım'la danışım. Zeynep Hanım. Danış. Sizi salamlayıram. <laughs> salamlayıram daha doğrusu. Zeynep Hanım, Azərbaycanda psixologlar da var, psixiatrlar da var. Yani... Evet. E, mesela ben e, yani diyeyim ki size tam samimi, ben atamdan sonra çok böyle sarsıntılar geçtim. Və mən burda hansı psixoloqa getdim, mənə dərman falan yazdılar, amma ıı, əslində psixologiya elə bir şeydir ki, psixoterapiya başqadır, psixoloq başqadır. Cenafan, mən burdan sizə səsләнirəm ki, mən sizi tanıyandan sonra o qədər rahat olmuşam. İnanın, sadəcə olaraq mən heçcürə sizin yanınıza, heçcürə sizin qəbulunuza gələ bilmirəm, amma bütün izləyicilərimə, bütün insanlara yani demek isterim ki siz çok güzel psikologsunuz. Çok nurlu hanımsınız. Çok simanızda, ruhunuzda o kadar nur var, o kadar sakinti var. Ben sizden bilirsiniz ki SMS de yani bir şey olan kimi Zeynep hanıma yazıram. Zeynep hanım bana o SMS'lerde en sakitleştirir ki yani Axı, bu qəfil bir 2 gün bundan qabaq bir məsələ ilə bağlı mən Zeynəb xanım müraciət elədim. Zeynəb xanım, sizin sözlərinizdən sonra mən sizin dediyinizi eşədim və heç də peşman olmadım. İnanın mənə, siz həqiqətən də çox gözəl psixoloqsunuz və çox gözəl insansınız. Allah sizi var eləsin. Allah sizə can sağlığı versin. İnşallah karantindən sonra mütləq gələcəm. Çoxlu, çoxlu sizinlə danışacağam səhv et deyəcəm. Allah can sağlığı versin. Mən də inciz icazə verdinə mən də sözümü deyim. Çünki mən də izləyirəm deyərəm xanım. Deyirsən, psixoloqlar hamısı dərman yazır. Dərman, bilsiniz, dərman insanın sadəcə keyidir. Yəni dərman o dərizdə insandır. Və asanlıq yaradır keyidir. O nəyə lazımdır? <laughs> Bəli, amma insanı ancaq psixoloji sakit eləmək için ona söhbət eləmək lazımdır. Ona neyse demeyi başa salma. Derman bir ay ki yiyirsən, bir aydan sonra eyni şey. Dan Zeynep Hanım, teşekkür ederim. Her ikiniz değerlisiniz bize. Teşekkür ederim. Siz de bizim için Ama değerlisiniz. Bile. Allah sizi var edin. Sabahları Zeynep Hanım canlıya koşulanda size koşulacağım. Geçen söhbət eləyir orada. Buyur Rasim. Hmm. Mən də Allah sizə birinci növbədə can sağlasın. Zeynep Zeynəb xanım həm e, dindar, gözəl ee bizim dəyərlı bir Azərbaycan xanımlarından biridir. Mən həqiqətən də sizi izləyirəm. Doğrudan da mənim üçün çox xoşdur ki, Bəli. sizin kimi gözəl insanlar var, gözəl psixoloqlarımız var. Ən azından sizin kimi gözəl insanları görəndə insan yaşamğa daha da həvəsi artır və çox sağ olun ki, siz varsınız və bizim xalqımıza, bizə belə xidmət göstərirsiz. Allah sizi var beləsin. Zənab. Əli Zənab xanımın qəşəng bağçası da var bir dənə. Mən onu reklam eləyə bilərəm. Çox çox gözəl. Rəsimbə Şəfiqə Axundovdan hər hansısa bir mahnı zəhmət olmasa. Baş üstə. Şəfiqə Axundov. Çözüm düşüncənizi dəyişmək idi. Bəli. Dün. Bəli. Şəfiqə Axundovdan mahnı istəyir. İcazə olar üşər. Buyur. Pis sözü, pis sözü ə, Instagram üçün, reklam üçün demirik. Siz həqiqətən də o sözlərə layiq bir xamunxuş.